Elə yazıçılar var ki, ədəbi prosesi, ədəbiyyatın ümumi inkişafını və ahəngini belə yazıçılarsız qətiyyən təsəvvür etmək, onların əsərlərini nəzərə almadan dövrün ədəbiyyatını tam əhatə etmək mümkün olmur. Çünki belə yazıçılar dövrlərinin ədəbi prosesi və ictimai mənəvi həyatı ilə daxilən bağlı şəxsiyyətlərdir. Onlar ədəbiyyatda səssiz, köksüz çalışır, yazıb yaradır, əsərləri ilə ədəbiyyatın yeni meyillərinin dərinləşməsinə bilavasitə təsir göstərirlər. Müasir Azərbaycan ədəbiyyatının belə görkəmli ədiblərindən biri də şair, dramaturq və tərcüməçi Adil Babayevdir. Adil Qafaroğlu Babayev 1925-ci il yanvar ayının 27-sində Naxçıvan şəhərində anadan olub. Təvəllüd tarixini isə şiirlərinin birində belə ifadə edib. 27 yanvar, təqvimin adi bir günü. Bir uşaq o gün açdı dünyaya gözünü. O gün başladı ömrünü. 27 yanvar, 25-ci il. 20-ci əsr Azərbaycan ədəbiyyatında özünə məxsus yeri olan şair Adil Babayevin qısa ömür payının yarıdan çoxu. Bütün uşaqlığı, gəncliyinin ən gözəl çağları, mərhumiyyətlər, müxtəlif təzyiqlər içində keçib. Körpə ikən atasını itirib. Özü də elə belə yox, repressiya illərində dəhşətli, kabus kimi çox qapılar bağlayan xalq düşməni damğası ilə. Min dərdə dözən, min yerdə adı pisliyə çəkilən Adil sonralar atasına ithaf etdi. Şiirlərindən birində belə yazırdı. Mən atamı görməmişəm at belində, ata-baba ocağında, dost elində. Simasını yaratmışam xatirələr qaynağından, neçəsinin heyrətindən, neçəsinin sorağından. Anam nağıl deyən zaman gözlərimə atam gəlib. Şeir yazıb söz qoşmuşam, sözlərimə atam gəlib. Ata nəvazişi görməyən şair uzun illər atasızlıq yükünü çiyinlərində daşıdı. 1956-cı ildə SSR Ali Məhkəməsinin qərarı ilə atası Qafar Babayevə tam bəraət verdilər. Ata qayğısından məhrum olan Adil Babayev yazırdı. Üç miras qalıbdır atamdan mənə. Biri adım, biri dilim, bir də ürəyim deyib. Gəlmişəm. Bu sözü dönə-dönə. Öyünə-öyünə demək kimə gərək? Mən Batabat yaylağında bitən güləm. Mən Haça dağdan əsən səhər mehiyəm. Bu yurdun yanan sinəsini əsməli, bağrı qan lalələrini dindirməliyəm. Mən badamlı suyunun bir damlası, gəmi qayanın bir parçası, əcnövrün qarıyam. Mən Naxçıvanın Bakıya, Laçına, Təbrizə gedən yollarıyam. Mən sakit axan, lil axan, hər dalğasında neçə niskil axan arazın titrək səsiyəm. Mən öz ürəyimi o sahilə, bu sahilə səpəsiyəm. Gəlmişəm demirəm, çünki buradayam. Fikirlərdə, gülüşlərdə, arzulardayam. Demirəm, ay el oğlum, gəlmişəm, məni axtar. Bu torpağın hər qarşında, meşəsində, dağında, daşında qəlbimin parçaları var. Uşaqlıq, gənclik illəri gərginliklər içərisində keçsə də, o özünü, şəxsiyyətini və istedadını həyatda təsdiq edib, uğur qazanıb. Adil Babayev yaradıcılığı poeziyamızın, dramaturgiyamızın, teatrşünaslığımızın tarixində özünə xas dəstək xətti ilə fərqlənib. O, 1831-ci ildə Naxçıvan şəhərində bir nömrəli orta məktəbdə ilk təhsilini almağa başlasa da, sonralar Tbilisi şəhərində Mirzə Fətəli Axundov adına Azərbaycan orta məktəbində davam etdirib. Hələ orta məktəbdə oxuduğu illərdə ilk şeirlərini qələm alıb. Şeiri sənətə həvəs onun qələmini müxtələşdirib. 1939-cu ildən etibarən şeirləri mətbuat səhifələrində Tbilisidə Gənc Nəsil məcməsində və Sovet Gürcüstanı qəzetində yer alır. 1941-ci ildə Sevinç əsərinə görə Sovet Gürcüstanı qəzeti redaksiyası müsabiqəsində ikinci mükafata layiq görülür. 1943-cü ildə Tbilisidə Puşkin adına 2 illik müəllimlər institutunun ədəbiyyat fakültəsinə daxil olur. Eyni zamanda Sovet Gürcüstanı qəzeti redaksiyasında ədəbiyyat şöbəsinə də rəhbərlik edir.
1945-1947-ci illərdə Kommunist qəzetində ədəbi işçi, tərcüməçi, 1947-1949-cu illərdə İnqilab və Mədəniyyət jurnalında poeziya şöbəsinin müdiri olur. Bu illərdə Adil Babayevin həyatında baş verən ən böyük dönüş isə mətbuatda Çinar adlı şeirinin dərc olunmasından sonra baş verir. Xalq şairi Səməd Vurğun bu şeiri oxuyur və çox bəyənir. Ona mənim arzum şeirini həsr edir. Şair, nə incədir rübabın sənin? Uçurdu qəlbimi çaldığın bu saz. Vətən torpağında bitən gülşənin yarpağı saralıb, çiçəyi solmaz. Əlbəttə ki, böyük bir sənətkarın gənc qələm sahibinə şeir həsr etməsi ali məktəb diplomuna bərabər idi. 45-ci ildə Adil Babayevin Kommunist qəzetində bir şeiri çap olunmuşdu, Çinar. Bu şeir də belə bir bənd var idi. Daddımsa dünyanın hər neymətini, dilbər güşələrdə ötdüsə ömrüm, dünyanın ən böyük saadətini bu boylu çinarın altında gördüm. Bu bənd bizim xalq şairimiz Səməd Vurğunun çox xoşuna gəlmiş və bu şeirin həmən bəndini epigraf götürərək Adilə bir şeir həsr eləmişdi. Şair, nə incədir rübabın sənin? Şeirin bir bəndində də belə bir yer vardı ki, sənin tapındığın çınar kölgəsi mənim də şeirimin qibləgahıdır. Həm Adil'in şeirini, həm də ona cavab kimi yazılan Səməd Vurğunun şeiri bir ədəbi hadisə kimi səsləndi. Şairin yaxın dostu, xalq rəssamı, akademik Mikayıl Abdullayev dostunun bu uğruna ürəkdən sevinərək yazırdı. Adil'in yaradıcılığına ən böyük və ən dəqiq qiyməti Səməd Vurğun verib. Elə bilirəm ki, şair üçün bundan böyük qiymət olmaz. Gənc şairin yaralı qəlbində ümid, inam qığılcımını alovlandıran, onun qarşısına çıxan yaxşı adamların ən yaxşısı Səməd Vurğun olub. Adilin həyatda ən böyük mükafatı Səməd Vurğunun poetik xeyir duasıdır. Şəxsiyyəti çox şaxəli yaradıcılığından da ucada duran böyük şairin alicənablığından, qayğıkeşliyindən Adil müəllim həmişə ürək dolusu danışar, onu dərin minnətdarlıq hissi ilə xatırlar, məzarına hörmət və ehtiramla ziyarət edərdi. Adil Babayev Səməd Vurğunun poetik xeyir duasından sonra daha inamla çalışır və 1946-cı ildə Azərbaycan Yazıçılar İttifaqının üzvü seçilir. Hər gül yarpağında bir şeir yatır, hər bulaq səsində birinci nəğmə. Əslində sənəti həyat yaradır, şair şəklin çəkir öz qələmi ilə. Çağırın, aparın dağlara məni, olsun gül ətrindən sözlərim xumar. Axtarın çəməni, gəzin düzəni, hər yerdə qəlbimin parçaları var. Gəzdirin, göstərin kəndi şəhəri, yatım çadırda mən, alaçıqda mən. Arıyım, axtarım ən odlu şeiri, illərlə sönməyən bir ocaqda mən. Hər yolda, cığırda şeir gizlənib, hər qəlbdə, baxışda güclü bir ilham. Qayalar söz deyib, hərdən səslənib, mən onu dinləyib, onu yazmışam. Şeir var yurdumun hər çaldaşında, hər ildə, oymaqda mənim yerim var. Ana şəfqətində, qız baxışında, hələ yazılmamış sətirlərim var. Yaradıcılığının ilk dövründən mətbuata bağlı olan Adil Babayev imzası Şərq Qafsı qəzetində də görünür. Qəzetdə əvvəlcə korrektor, sonra isə poeziya şöbəsinin müdiri işləyir. Sonralar Azərbaycan Pioneri, İnqilab və Mədəniyyət, Ədəbiyyat və İncəsənət qəzetlərindəki fəaliyyəti ədəbin yaradıcılığında böyük rol oynayır. Böyük istedadla yanaşı, səmimiyyəti, təvazökarlığı, təmiz adı, sağlam vətəndaşlıq mövqeyi ilə seçilən şairin yaradıcılığına Məmməd Arif, Mehdi Hüseyin, Mirzə İbrahimov, Mir Cəlal, Məmməd Cəfər, Əkbər Ağayev, Kemal Talıbzadə, Yaşar Qarayev, Famil Mehdi kimin görkəmli alimlər, tənqidçilər mətbuatda münasibət bildiriblər. Müxtəlif illərdə Osman Sarıvəlli, Nəbi Xəzri, Qabil, Nərman Həsənzadə və başqa qələm dostları ona şeir ithaf ediblər.
Ömrümün yolları hamar olmayıb. Sevinç də görmüşəm, kədər də, qəm də. Qəlbim üsyan edib, ruhum çağlayıb, bəzən fırtınalar coşub sinəmdə. Lakin bu dünyada nə üzməmişəm. Dostum ümid olub, diləyim bahar. Yaralı könlümü çuğlayanda qəm, mənə işıq verib vəfalı dostlar. Döyün ey insanlar qapımı hər gün. Qəlbimin telləri bağlıdır sizə. Mən öz həyatımın şəfəqləri üçün əbədi borçluyam ülfətinizə. Müasir Azərbaycan poeziyasında lirik şair kimi tanınan Adil Babayevin şeirləri öz məzmunu, həyatiliyi, fikir dərinliyi, ictimai əhəmiyyəti ilə diqqəti cəlb edir. Zəngin və əhatəli həyat yolu keçən Adil Babayev sənətkarlıq baxımından şeirdən şeirə kamilləşən şairdir. Vətənə, xalqa məhəbbət Adil Babayev şeirlərində canlı duyğularla bəzən həyatın, təbiətin gözəlliyini duymağa səsləyirdi. Şair vətəni qarış-qarış gəzir, ürəyinin məhəbbətini, qəlbinin hərarətini ana yurdun gül nəfəsli torpağına qatırdı. Ən böyük rəssamdır məncə təbiət. Onun fırçasının min-min rəngi var. Əlvan boyalarda olan şeiriyyət ən qadir rəssamı heyrətə salar. Hər otun, yarpağın öz adı, rəngi, hər fəslin donunda təzə bir naxış. Dağların başında duman çələngi, dumanlar içində ışıqdan yağış. Onun rənglərində ülvi bir düzüm, onun rənglərində dəyanət, dözüm, onun rənglərində bir əbədiyyət. Dağların, düzlərin çiçəklərində, isti rəng, soyuq rəng yerli yerində. Nə böyük rəssamdı ana təbiət. Üzük yar barmağında, gəlin toy otağında, bülbül gül budağında, gül tağında gözəldir. Aşiqiyən baharın, bu düzlərin, dağların, həyat doğma diyarın torpağında gözəldir. Ruhum şad, işim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeir sorağında gözəldir. Bu düzlərin, dağların, həyat doğma diyarın torpağında gözəldir. Ruhum şad, işim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeir sorağında gözəldir. Ruhum şad, işim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeir sorağında gözəldir. Uçsaq da səmaya, uçsaq da günə aya, yenə də qoca dünya, hər çağında gözəldir. Aşiqiyən baharın, bu düzlərin, dağların, həyat doğma diyarın torpağında gözəldir. Aşiqiyən baharın, bu düzlərin, dağların, həyat doğma diyarın torpağında gözəldir. Ruhum şad, işim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeyin sorağında gözəldir. Ruhum şad, işim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeyin sorağında gözəldir. Şadişim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeyir, sorağında gözəldir. Ruhum şadişim xeyir, el sözümü gözləyir. Şair ömrü bir şeyir, sorağında gözəldir. Adil Babayev Azərbaycan poeziyasında sonet janrının yaradıcılarından biridir. Onun sonetləri, həyat və yaradıcılığı, dramaturji fəaliyyəti barədə təkcə publisistik məqalələr, resenziyalar deyil, ayrıca elmi əsərlər də yazılıb. Müxtəlif tədqiqatçılar tərəfindən namizədlik dissertasiyaları müdafiə edilib. Müzik
Adil Babayev yazırdı. Mən müasirlərimlə öz fikirlərimi, arzularımı bölüşməyə daha çox ehtiyac hiss etdiyimdən qələmimi ədəbiyyatın müxtəlif janrlarında sınamağa başladım. 30 ildən artıq davam edən ədəbi fəaliyyətim ərzində şeirlər, poemalar, balladalar, piyeslər, teatr sənətinə aid monoqrafiyalar, məqalələr yazdım. Rus və Avropa klassiklərindən, qardaş xalqlar ədəbiyyatından tərcümələr elədim. Enişli yoxşulu həyat yolumda poeziya mənə sədaqətli dost oldu. Sen benim taleğimde güneşim, sen ayımsan. Kim ne değirse desin, güzel tanrı payımsan. Sen benim taleğimde güneşim, sen ayımsan. Kim ne değirse desin, güzel tanrı payımsan. Sanma ki hasretinle ömretmekten doymuşam. Ben senin eşkin ile pervazlanan bir kuşam. Ömrümün sarayını uçurabilmez ille. Sarayını uçurabilmez iller, çünkü bin öresine yüreğimi vermişem. Ömrümün sarayını uçurabilmez iller, ömrümün sarayını uçurabilmez iller, çünkü bin öresine yüreğimi. Demirem ki sen teşsen, yer yüzüne bezeysen. Ey gönlümün fatihi, inan bana gereysen. Demirem ki sen teşsen, yer yüzüne bezeysen. Ey gönlümün fatihi, inan bana gereysen. Sanma ki hasretin, ömretmekten doymuşam. Ben senin eşkin ile pervazlanan bir kuşam. Ömrümün sarayını uçurabilmez iller, ömrümün sarayını uçurabilmez iller, çünkü bin ömresine yüreğimi vermişem. Uçurabilmez iller, ömrümün sarayını uçurabilmez iller.
bilmez inan, çünkü bilen resine yüreğimi vermişem, yüreğimi Adil Babayev teatrşünas kimi teatr sənəti ilə sıx bağlı idi. Teatrı səhnəni bütün dərinliyi ilə öyrənmək üçün o 1950-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun teatrşünaslıq fakültəsini bitirir. Sonra bir müddət Azərbaycan Dövlət Nəşriyyatında Bədii Ədəbiyyat Şöbəsinin redaktoru işləyir. 1956-1958-ci illərdə Azərbaycan SSR Elmlər Akademiyasının İncəsənət və Layihə İnstitutunun aspiranturasında təhsil alır. Teatrşünas alim kimin yüzdən artıq məqalə və resensiya yazır, kitabları nəşr olunur. Onun piyesləri müxtəlif teatrlarda müvəffəqiyyətlə tamaşaya qoyulur. Adil Babayevin görkəmli rəssam Bəhruz Kəngərliyə həsr etdiyi yarımçıq şəkil dramı gənc tamaşaçılar və Naxçıvan teatrında müxtəlif illərdə müvəffəqiyyətlə tamaşaya qoyulub. Adil Babayevin tərcümə yaradıcılığı çox geniş və əhatəlidir. Ədəbiyyatımızın sənət karpiyeləri kimin Adil Babayev də bədii tərcümələrlə məşğul olur. Dilimizin zəngin imkanlarından ustalıqla istifadə edərək, gözəl və yadda qalan sənət nümunələri ortaya qoyub. Xarici ədəbiyyatdan nəzm, nəsrlə, eləcə də dram əsərlərini tərcümə edən Adil müəllim bu sahədə ciddi nailiyyətlər əldə edib. Adil Babayev bədii tərcümə yaradıcılıq işidir adlı məqaləsində yazır. Tərcüməçilik sənətinin qanunları tərcümə olunan əsəri düzgün dərk etməyin zəruriliyini tələb edir. Əsəri düzgün dərk etmək, onu ikinci dildə tam bir şəkildə canlandırmaq tərcüməçiliyin əsas şərtlərindəndir. Buna görə də bədii tərcümə ilə məşğul olanlar hər iki dili mükəmməl bilməlidirlər. Bu dilləri kamil bilməyən tərcüməçilər bir çox hallarda müəllifin fikrini təhrif edir, əsərdə təsvir olunan xalqın adət-ənənəsinə, düşüncə tərzinə, əxlaq qaydalarına uyğun gəlməyən ifadələr, sözlər işlədirlər. Adil Babayev həm də nəğməkar şair idi. Onun sözlərinə Nəriman Məmmədovun bəstələdiyi məşhur mahnılardan biri də Ayrılıb Olmasaydı adlanır. Şəfəqli nəğməyə dönərdi aləm. Ayrılık olmasaydı, ayrılık olmasaydı, ayrılık olmasaydı, ayrılık olmasaydı, ayrılık olmasaydı.
ayrılık olmasaydı. Şair deyir, hiç zaman solmazdı güller, çiçekler. Ümmana dönerdi seven ürekler. Bir insan bilmezdi nedir gem keder. Şevekli neğmeye dönerdi alem. Ayrılık olmasaydı. Analar ömründe değmezdi kara. Ayrılık olmasaydı olmasaydı, ayrılık olmasaydı olmasaydı. Şair sağalmaz mərəzi və əlaçsız ağrıları ilə təkbətək qalanda, onu yaşadan yalnız ümidi, arzuları, bir də ilhamı idi. Ölümünə cəmi bir gün qalmış taqətsiz barmaqlarının titrək xətti ilə yazdığı nağıllar heç zaman kədərli olmur sənətini oxuyarkən, son nəfəsə kimin şairin qırılmaz iradəsi, tükənməyən həyat eşqi heyrət doğurur. Mən ömür istəmirəm riya xəyanət üçün, yurduma gərək olan söz üçün, sənət üçün, ömürdən doymamışam, həyatdan doymamışam. Bu, onun son sənətinin son misrasıdır. Bu sözlərlə, bu müqəddəs hisslərlə Adil Babayev 38 illik yaradıcılıq yolunu yarıda tamamladı. 1977-ci ildə dünyasını dəyişən təvazökar qələm sahibinin vəfatından sonra şairin xatirəsi əbədiləşdirilib. Naxçıvan Muxtar Respublika Uşaq Kitabxanası Adil Babayevin adını daşıyır. Kitabxanada Adil Babayevin ədəbi irsi təbliğ olunur, anım günləri keçirilir. Şairin sözlərinə bəstəkar Nərman Məmmədovun yazdığı bir mahnı isə Mən dünyada olmayanda adlanır. Görkəmli xanəndələrin ifasında uzun illərdən bəri efirdə dönə-dönə səslənir. O, ən böyük arzusunu belə ifadə edirdi. Ömrüm aya, günə sirdaş, ağarır saç, çoxalır yaş. Bircə kəlməm, bircə sözüm ürəklərdə qalaydı kaş. Mən dünyada olmayanda. Mən dünyada şiirində dediyi kimi, xalqımızın istedadlı şairi, dramaturqu, tərcüməçisi Adil Babayev cismən aramızda olmasa da, əsərləri ilə, gözəl şiirləri ilə bu gün də qəlbimizdə yaşayır, sevilir və anılır. Dünyada olmayan.